sausage. Biləcəri İnəqədi yolunda kənarında yeni bir həyət evimiz satışa çıxıb. Hələlik burada təmir işləri başlayır evin içərisində. Təmir işləri gedir. Qısa müddətdə tamamlanacaq. Sağda bu içədə mətbəxtdir. Burada yataq otağının biridir. Burada ikinci yataq otağıdır. Sanitar qovşaqda yerləşir. Bura isə qonaq otağıdır. Kombi sistemidir. Yolun kənarına yaxındır. Tam təmir olunub. Veriləcək. İlkin qiymət qoyulub 55 min manat. Real alıcı üçün indirim olunacaq. Maraqlanmaq istəyənlər bizim qeyd olunan nömrə ilə əlaqə saxlasın. Biz ətraflı məlumat verərik. Sağ olun, buyurun.